Salamlar, sizləri dərsimizdə xoş gördük. Mən Anar Həsanov. Bu gün sizlərə DİM test toplusunun birinci hissəsinin sonunda olan isbat məsələlərinin izahını verəcəm. Bu dərsi ən çox birinci bloka hazırlaşan şagirdlər üçün hazırlayırıq. Amma digər bloklara da hazırlaşanlar təbii ki, istifadə edə bilər. Ən çox da həndəsə məsələlərinin üstünlüyü verin ki, düsturların hardan alındığını rahat anlayasınız və eynən də paralel olaraq MİQ və sertifikasiya hazırlaşan müəllimlər də rahat istifadə edə bilər. Vaxt itirmədən başlayaq suallarımıza. Birinci sualımız cəbrə aiddir. A plus B plus C bölünsün D-ni 1 verir və bu bərabərliyin doğruluğunu bizdən istəyir, ispat etməyimizi istəyir. Bunun doğruluğunu mən belə fikirləşəcəm. Bu kvadratları bir tərəfli yığıram. Baxın, kvadratları bir tərəfli yığacam. A bölünsün, B-nin kvadratı çıxılsın. C bölünsün, D-nin kvadratı. Digər toplananları da sağda saxlayacam. Yəni, bu bərabərliyi ispat etsəm, verilən bərabərliyini də ispat etmiş olaram. Təbii ki, nə edəcəm? Sol tərəfdə burada vurğulara ayıracam bunu. Deməli, onda olacaq kvadratlar fərqi. A böl B çıxılsın, C bölünsün, D vurulsun. A bölünsün, B plus C bölünsün, D. İndi baxın, bunu bizə veribmi, bunu verməyib. Bunu veribmi, bunu verib. Bu birmiş, onda biri istənilən ədədə vuranda özü qaldığına görə A bölünsün, B çıxılsın, C bölünsün, D qalır. Yəni, birinci sualın ispatı bu qədər. Keçirik ikinci sualın ispatına. İkinci sualın ispatında Koşu bərabərsindən istifadə edirlər. Koşu bərabərsliyi nədir? Ədədi orta müsbət ədədlər üçün həndəsi ortadan böyük bərabər olur. Yəni, 2 dənə ədəd üçün A plus B bölünsün 2 ədədi ortadır. Və həndəsi ortada A vurulsun B-dir. Bunların böyük bərabərliyi var. Əslində, bu çox sadədir. Çünki mən bunları sadələşdirib bir tərəfli yıxsam, bu A-nın küratlarının kvadratı yazsam, B-ni də küratda B-nin kvadratı yazsam, onda bu sıfırdan böyük bərabər olduğunu alaram. Kvadrat da istənilən halda sıfırdan nədir? Böyük bərabərdir. Yəni, doğru bərabərsliyidir. İndi buradan elə yuxarı qalxıb, o yuxarıdakını ispat etdik. İndi nə edəcəyik? Deməli, buna nə deyirlər? Ədədi orta, həndəsi ortadan böyük bərabərdir. Buna koşu bərabərsliyi deyirlər. Onda baxın, A plus B böyük bərabərdir. 2 kök altında AB yazırıq. B plus C böyük bərabərdir. 2 kök altında BC yazırıq. Eynən də A plus C böyük bərabərdir. 2 kök altında AC yazırıq. Və bunları tərəf-tərəfə vururuq. Niyə vururuq? Çünki görürsünüz ki, burada nə var? Vurma var. Bunları tərəf-tərəfə vuranda sol və sağlar müsbət olduğuna görə bərabərsin işarəsi təbii ki, dəyişilmir. Və 2-ni, 2-ni, 2-ni vurdum, 8 elədi. Bunları da bir-birinə vuranda elə köklər getdi. ABC qaldı. Bərabərsi ispat etmiş olduq. İnşallah bərabərsi sualı düşməz. Düşsə də çox bəsit düşər. Çünki şagirdlər olimpiyada hazırlaşmır ki, oturaq onlara bütün bərabərsilik suallarının ispatını verək. Yəni, bərabərsilər çoxdur. Bərabərsilərdən danışanda gərək saatlarla danışasan. Üçüncü sual. Ümumi hədləri ayın və beyin olan ədəd silsiləri verilmişdir. Ədəd silsiləri nə idi? Ədəd silsiləri rekurent münasibətlə veriləndə ayın bərabər idi, ayın minus 1 üstə gəl D idi. Yəni, bu nə demək idi? İki qonşu həddin fərqi nə idi? Sabit idi və bu D-yə silsilə fərqi deyirdilər. Bu idi ədədi silsilə. Və yaxud da ki, ayını necə yazırdıq? Birinci həd üstə gəl D vurulsun M minus birinci. Mən bundan istifadə edəcəm, ispat edəcəm. İndi deyir ki, ayın və B-in ədədi silsilədirsə, ispat edin ki, C-in də ədədi silsilədir. İndi mən nəyə alacam? Mən almalıyam ki, C-in-dən də C-in minus 1 çıxanda bir sabit ədəd qalır. Onu almalıyam. Onu alsam, deməli, C-in-də nə imiş? Ədədi silsiləymiş. Onda gəlin, bura D1 deyək, B-in üçün də yazaq. B-M minus 1 plusuna D2. D1, D2 sabit ədədlərdir. Onda buradan B-in çıxısın, B-in minus 1-i nə alırıq? D2 alırıq. İndi C-in dediyimiz 2 dənə A-N minus 3 dənə B-N-dir. C-in minus 1 deyəndə indeksi 1 vaid azaldırıq. Rekurent münasibət ilə bunlar verilir. İndi A-N-ləri bir tərəfli yığıram mötərzəni açandan sonra. Bu belə. Mənfi 3-ü də çölə çıxardanda B-N-ləri də mötərzə xaricinə çölə çıxardıram. Baxın, fikir verin. A-N çıxılsın A-N minus 1, D1 idi. Oldu 2, D1. Yəni sabit ədəddir. Çıxılsın 3 də bu, D2-dir. Bax, bunlar sabit ədəddir. N-dən asılı deyil. Sabitdir.
Onda bu sabitdirsə, bu hər hansı məsələn D3-dür. Belə fikirləşin də, hər hansı bir sabit ədəddir. Deməli, biz nə aldıq? Sin çıxılsın, sin minus 1 bərabərdir, bir sabit ədəd aldıq. Bu da nə demək idi? Sin ədədi ardıcıllığının ədədi silsilə olduğunu aldıq. Ədədi silsilə çünki bu rekurent münasibəti ilə verilirdi. İspat etmiş olduq. Başqa üsullarla da ispat edə bilərik. Dördüncü sual. Dördüncü sual, bucağın təmirən üzərində götürülmüş nöqtədən bucağın tərəflərinə endirilmiş perpendikulyarların bərabər olduqlarını biz ispat edəcəyik. Gəlin, bu şəkili biraz böyüdüm. Başlayaq. Deməli, burada nə var? Bu təmirəndir. Yəni, bucaq burada nə edir? Yarıya bölünür. Bura alfa-alfa deyirəm. Gəlin, mən bura bir beta deyirəm. Onda düz bucaqlı üç bucaqda alfa plus beta iti bucaqlar olduğuna görə 90 dərəcədir. Eynən də bu altdakı üç bucaqda da alfa plus beta nə olurdu? 90 dərəcə olması üçün yuxarıya bucaqda n qalır. İndi bax, bu iki üç bucaq oxşar üç bucaqlardır. Çünki bucaqları eynidir. Bucaqları eyni olan üç bucaqlar nə idi? Oxşardı. İki bucağın eyni olması onların oxşar olması deməkdir və hətta kongruentdir. Çünki onların hipotenuzları da ortaqdır. Hipotenuzlarına fikir verin. 90 dərəcənin qarşısındakı nədir? Ortaqdır. Onda bax, bu üç bucaqların bərabərlik əlaməti var. Deyilir ki, bura baxın, üç bucağın bir tərəfi və ona bitişi iki bucaq, baxın alfabetdə, diğer üç bucağın bir tərəfi və ona bitişi iki bucağı bərabərdirsə, yəni tərəf və iki bucaqlar eynidirsə, onda bu üç bucaqlar eynidir. Biz bunu süslər teoremi ilə ispat eləyə bilərik. Biz bunu trigonometriya ilə də ispat eləyə bilərik. Amma elə bərabərlik əlaməti bəsdir. Bərabərlik əlamətində nə var? Bucaq, tərəf, bucaq əlaməti, BTB əlaməti. Yəni bir tərəf və ona bir şey iki bucaq, diğer üç bucağın bir tərəfi və ona bir şey iki bucağa bərabərdirsə, bu üç bucaqlar eynidir, yəni kongruentdir. Bu sözləri oraya yazmalısınız. Onda uyğun bucaqların qarşısındakı tərəfləri də nə olurdu? Eyni olurdu. Bax, alfanın qarşısındakı bura H-dırsa və yaxud A yazaq A-dırsa, onda bura da A-dır. İspat etdik. Və yaxud da ki, bunu necə demək olardı? Məsələn, trigonometriyə nə deyərdim? Tutaq ki, bunlar eyni deyil. Tutaq ki, bura x-dir. Bura hipotenuzdur. Bura da x-dir. Bax, bu üç bucağı da sinusu yazardım. Sinus alfa qarşıdakı katetin hipotenuza nisbətidir. Keçərdim, altdakı üç bucaqda da sinusu yazardım. Yenə bura x deyil. Dayı, buranı bilmirəm. Burada tutaq ki, bir m deyim. Buranın da m-in nəyə nisbəti? S-yə. Bax, bu s-lər getdi. X-lə m-in nə olduğunu aldıq. Bərabər olduğunu aldıq. Deməli, burada nəymiş x-miş. Biz bunu ən çox belə deyirdik. Bucağın təmirlər üzərindəki götürülmüş nöqtədən tərəflərə qədər məsafələr eynidir. Bu çox istifadə olunan qaydadır. Hələ indi betanın qabağındakı bu tərəf də betanın qarşısındakı bu tərəflə eyni olacaq. Yəni, baxın, bununla göstərim. Bax, burada bura ilə eyni olur. Məsələn, bu çevrədə də çox istifadə olunan qaydadır. Yəni, bura y olan da bura y olur. Belə. Hazır. İspat etdik. O sözləri də orada siz yazmalısınız. Beşinci. Beşinci. Düz bucaqlı üç bucağın daxilində YFKD kvadratı çəkilib. Deməli, bu kvadratdır. Buralara 90 atacağım. Kvadratdır. Və bunun tərəfləri nə olacaq? Eyni olacaq. Kvadratın tərəfləri eynidir axı. İndi yadınızda saxlayın. Bir fiqurlarda, yəni bir fiqurun içində bir və birdən çox 90 dərəcə olanda, ən azı 2-90 dərəcə olanda orada oxşarlıq gizlənir. Və o əlaqədə alfa-beta əlaqəsi deyirik, oxşarlığı qururuq. Yəni, tutaq ki, bax, bu bucağa alfa desəm, bu bucağa beta desəm, bu ikisinin cəmi neçə dərəcə idi? 90 dərəcə idi. Onda axı bura da 90-dır, çünki 90 qonşusu 90-dır. Onda alfa ilə kimi toplayan da 90 eləyir, betanı. Onda burada da 90 var, beta ilə kimi toplayan da 90 eləyir, alfanı. Əslində, sualı həll etdik. Hələ buradan da qurmaq olar. Bax, bura 180 dərəcədir axı. Bura alfa qalır. Eynən də bura nə qalır? Beta qalır. Hələ bu da ondan oxşar olur. Deməli, 3 dənə 3 bucağız elə burada. Əslində, 4 dənə 3 bucağız bir-birindən oxşar olur. Biz bundan istifadə edəcəyik. Bax, bu 3 bucaq bu 3 bucağından oxşardır. İndi bunlar kongruent deyil. Kongruent nə idi? Eyni. K-sı 1 olan. Yəni, oxşarlıq əmsalı 1 olana kongruent deyirdik. Bu 1 deyil. Bu ikisi oxşardır. Oxşarlığı da necə yazırdıq? Bucaqlar eynidir. Oxşarlığı həm bundan istifadə eləyə bilirdik. Baxın, 3 bucaq. 3 bucaq. A, F, Y. Oxşardır. 3 bucaq. A'da alfa vardı. Burada alfa D'dədir görürsüz. Sonra F'de 90 vardı. Burada 90 K'dadır görürsüz. Və nə qaldı? B qaldı. İndi başlayırdınız nisbət yazmağa. Məsələn, ilk ikisi AF'dir. Burada ilk ikisinə.
DK'ya. Sonra bizə lazımdır F-yə. Son ikisinə. Dədələri yerinə qoyursunuz. Amma mən oxşarlıqda bu terim xoşuma gəlir, deyil xoşuma gəlir. Uyğun bucaqların qarşısındakı tərəflərin nisbəti eynidir. Yəni burada alfanın qarşısında X var. Burada alfanın qarşısında kim var? BK var. Keçirik burada betənin qarşısında AF var. Burada betənin qarşısında kim var? Baxın X var. Onda çarpaz vuranda X kvadratı bərabər olur. AF vurulsun BK-ya. Bitti. İndi kvadratın sahəsini istəyir. Kvadratın da sahəsi tərəfin kvadratıdır. Tərəfin kvadratında necə tapdıq? AF vurulsun KB-dir. Yəni oxşarlıq yadınıza düşməlidir. Belə. Gəldik 6-cı suala. Üçbucağın iki medianı bərabərdirsə, bu üçbucağın bərabər yanlı olduğunu isbat edin. Baxın, sizə nə deyilir? Deyilir ki, əgər bir üçbucaqda, və bunu balacalaşdıraq biraz, MA bərabərdir MB-dirsə, onda A bərabərdir B-dir. Siz bunun düsturlarını da yazıb isbat edə bilərsiniz, amma o uzun gedər. Məsələn, MA necə tapılırdı? 2-də 1, kök altında 2 dənə B kvadrat, üstəyə S kvadrat çıxılsın, A kvadrat. Və bunu, burada da MB necə tapılırdı? 2-də 1, 2 dənə A kvadrat, üstəyə S kvadrat çıxılsın, B kvadrat. Və bunları yazıb, sağlarını bərabərləşdirib, kvadratı yüksəltməklə həll edə bilərsiniz. Bərabərləşdirib, kvadratı yüksəldəndə olur 2B kvadrat, üstəyə 2S kvadrat çıxılsın, A kvadrat. Bərabərdir 2A kvadrat, üstəyə 2S kvadrat çıxılsın, B kvadrat. 2S kvadratlar getdi. B-ləri bir tərəfi yığanda 3B kvadrat oldu. A-ları bir tərəfi yığanda 3A kvadrat oldu. Və buradan da B kvadratı 3-ə bölməklə A kvadratı aldım. Yəni, B-nin A-ya bərabər olmasını aldım. Çünki aynən B tərəfdir və tərəflər müsbətdir həndəsədə. Deməli, orada ilə B-nin A-na eyniymiş. Bu bir isbatdır. Bunu hər kəs qabil etməlidir. Amma bunu kimsə də sizə orada deməz ki, gərək onda medianı da düsturunu isbat elə. Onu deməz. Narahat olmayın. Yəni, bu qəbul olunası isbatdır. İndi gəlin ikinci bir sizin isbat verin. İkinci isbatda nədən istifadə eləyəcəyik? Baxın, bu qayda da vardı axı. Üçbucağın medianların kəsişdiyi nöqtəyə biz nə deyirdik? Ağırlıq mərkəzi deyirdik. Və ağırlıq mərkəzində medianlar təpədən başlayaraq iki bölünsün, bir nisbətində bölünürdü. Yəni, bura x idisə, bura 2x idi. Bura yenə x-dir, onda burada 2x-dir. Niyə eynisini yazıram? Çünki medianlar eynidir. Sonra nə yaza bilərik? Bu bucaq alfadırsa, onda bu bucaq da alfadır. Səbəb? Çünki orada bərabər yanlı üç bucaq var. Onda bura 2 alfadır. Fikir verin. Bura 2 alfadır. Onda burada 2 alfadır. Gördünüz mü? İndi bir xarici bucaq qonşulma 2 daxili bucağa bərabərdir. O qaydası. Bir xarici bucaq ona qonşulma 2 daxili bucağa cəminə bərabərdir. İndi bu şəkilə baxın. Bu üç bucağa baxın. Keçin bu üç bucağa baxın. Bu üç bucaqda nə var ikisində də? Kongruentlik əlaməti var. Yəni bərabərlik əlaməti var. Bayaqkı əlamətdir. İki tərəf və onlar arasında qalan bucaq, yəni və yaxud da ki, bir bucaq və ona bitki iki tərəf, digər üç bucağın bir bucağı və ona bitki iki tərəfindən eynidirsə, onda bunlar kongruent üç bucaqlardır. Yəni bərabər üç bucaqlardır. Baxın, x, x ilə eynidir. Sonra, yəni rəngi dəyişim, 2x də 2x ilə eynidir və onların ikisinin birləşdiyi təpədəki bucaq da eynidir. Deməli, bunlar kongruentdir. Onda kongruentdirsə, uyğun bucaqların qarşısındakı tərəflərinin də bərabəridir. Onda 2 alfanın qarşısındakı A-dırsa, burada da 2 alfanın qarşısındakı A-dır. Bu da görürsünüz, mediandır. Median qarşı tərəfin ortasını birləşdirirdi. Burada A-dır, burada A-dır. Yəni, 2 dənə yan tərəfin bir-birinə bərabər olduğunu almış olduq. Deməli, isbat etdik. Belə, burada nədən istifadə etdik? Tərəf, bucaq, tərəf münasibətindən. İki tərəf onlar arasında qalan bucaq, digər üç bucağın iki tərəfi və onlar arasında qalan bucağa bərabərdirsə, bu üç bucaqlar bərabərdir. Gəldik 7-ci suala. 7-ci sual biraz şəkili yaxşı çəkməyib ki, şagirdlər oradan tez görsün. Davam edək. Demək, şəkil balaca olduğu üçün siz üçün bir şəkil çəkdim. Yazıb ki, isbat edin ki, bərabər yanlı üç bucağın oturacağının uzantısı üzərində götürülmüş nöqtədən yan tərəflərin üzərində saxlayan düz xəttlərə qədər məsafələrin fərqi üç bucağın yan tərəfinə çəkilmiş hündürlüyə bərabərdir. Yəni, baxın, bu bir hündürlüyüdür. Bura H1 deyək. Bu ikinci hündürlüyüdür. Bura H2 deyək. Və bu ümumi, bax, bu da yan tərəfə çəkilən hündürlüyüdür. Burada ümumi H7 deyirəm. Yəni, yan tərəfə çəkilmiş hündürlüyü. Deyir, ispat edək ki, H yan bərabərdir böyük hündürlükdən oradan çıxıran balaca hündürlük. Baxın, bunu indi isbat etməliyəm.
Buna uyğun mən sizə bir digər də mövzun görə bir sual izah edəcəm. Yəni buna uyğun verilə biləcək bir sual izah edəcəm. İndi başlayaq. Bu bərabər yanlıdır. Bərabər yanlıdırsa, bunu biraz böyüdək. Bərabər yanlıdırsa, onda onun oturacağına bitişik bucaqlar nə idi? Eyni idi. Onda mən nə edirəm? Baxın, qırmızı nə yazıram? Bura alfa deyirəm. Burada nə olur alfa? Onda qarşılıqlı bucaqlardan burada nə olur? Alfa. İndi xüsusən çox diqqətlə qulaq asın bura. Biz bu üç bucağa baxırıq. Baxın bu üç bucağa. Bu üç bucaq düz bucaqlı üç bucaqdır. Görürsünüzmü? Bu düz bucaqlı üç bucağın iki iti bucağı var. Biri B təpəsindədir, biri D təpəsindədir. Onda F təpəsində olan bucağa mən bir beta desəm, baxın bir beta desəm, onda alfa üstəyəl beta neçə dərəcə eləyir? 90 dərəcə elədiyinə görə. Onda baba gəlin indi bu balaca üç bucağa baxın. Onda üç bucaqda da burada beta olur. Çünki orada da düz bucaqlı üç bucağı var. İndi biz nə gözəlliyi almışıq? Baxın, Y-dən çıxan bu YS-yə. YS nədir? YS bir tənböləndir. Onda tənbölən üzərindəki nöqtədən tərəflərə qədər məsafələr nə idi? Eyni idi. Yəni bunu da çəksəm bura, bayaq onsuz da bunu isbat etmişik. Burada bir mələsəndən F varsa bir K deyək. Bax, burayla bura eyni idi. Və diqqət, baba, burayla da bura eyni idi. Yəni, bura məsələn indi H1-dirsə, onda burada nədir? H1-dir. Sonra, nə inirəm? Bax, bura 90 dərəcədir. Onsuz da yan tərəfdən çəkilən hündür, yan tərəfə çəkilən hündürlük istədiyinə görə bu hündürlüyü də çəkirəm. Baxın, burada 90 dərəcədir. Baxın, burada 90 dərəcədir. Onda bu, burada 90 dərəcə olur ki, 360 dərəcə olsun. Yəni, bu ortada alınan bu şəkil var, ha. Bu şəkil olur düz bucaqlı. 4 dənə bucağı 90-dır. Düz bucağın qarşı tərəfləri nə idi? Bərabər idi. Onda bütöv bu parça hamısı DY-yə. Axı biz orada bayaqlar H2 dedi. Onda DK olur H2 çıxılsın H1. Bəs axı bu DK ilə də indi bura H desək, CH nədir? Eynidir axı. Yəni H yan tərəfə çəkilmiş hündürlük. Onda H yan tərəfə çəkilmiş hündürlük nəyə bərabər olur? Bunların fərqinə bərabər olur. Alın sizə isbat. Bir də bunu indi ispat edək. Uyğun sizə bunu da verə bilər. Əlavə mən danışmaq istəyirəm. Belə bir sual verər. Deyər ki, bərabər yanlı üç bucağın oturacağı üzərində götürülmüş nöqtədən, məsələn, bax, bu bərabər yanlı üç bucağın oturacağı üzərində götürülmüş nöqtədir, yan tərəflərə çəkilən məsafələrin cəmi ümumi yan tərəfə çəkilən hündürlüyü verir. Yəni, bax, bu x ilə y-in cəmi yan tərəfə çəkilən hündürlüyü verir. Bu çox gözəl əslində buna uyğun suallar qurmaq olur. Bayaqçına uyğun sual o qədər də qurulma ehtimalı çox deyil, amma buna uyğun sual tipləri də çox qurulur. Ən çox da sahədə istifadə olunur. Bax, mən nə edirəm? Hündürlük onsuz da məndə sahədə yada düşür. Bu ikisini A deyirəm. Onda, baxın, buradan bölürəm bunu. Bölürəm bunu. Əslində orada oxşarlığına da bəlkə də isbat etmək olar. Ehtiyacı yoxdur. Bax, bu üç bucağın sahəsi nə ilə tapardıq biz? Tərəf vurulsun hündürlük, bölünsün 2 ilə. Plus, bu üç bucağın, yəni hansı üç bucağın? Bu üç bucağın sahəsi nə ilə tapa bilərdik? Yenə tərəf vurulsun hündürlük, bölünsün 2 ilə. Yəni, A vurulsun X, bölünsün 2 ilə tapardıq. Və bu bərabərdir nəyə? Ümumi üç bucağın sahəsinə. Bəs ümumi üç bucağın sahəsi nə ilə tapılırdı ki? Bax, indi bunları silirəm. Nə ilə tapılırdı ki? Baxın, bu idi də, elə deyil. Ümumi üç bucağın sahəsi bu idi. H7 deyirəm. Onda yenə də o bərabərdir. H2-yə vurulsun tərəf hündürlüyü bölünsün 2. Yəni tərəf vurulsun hündürlüyü bölünsün 2. Onda A bölükləri sağda solda ixtisar eləsəm, mən alıram ki, yan tərəfə çəkilmiş hündürlük bayaqki o 2 dənəsinin nə idi? Cəmi də 2 dənə hara idi? Bax, biri bura idi. Bax, X. Biri də nə idi? Bura idi. Y. Bax, bu ikisinin cəmi idi. Buna aid çox suallar qurmaq olur. Məsələn, bura 3-dürsə, bura 4-dürsə, onda bura nə deyəcək? 7-dir. Bunu bilin. Burada bucaq verər. Məsələn, bura tutaq ki, 150-dirsə, onda 1 dənə 90, 2 dənə 90, 150, onda bura 30 qalar. 30, 60, 90, 3 bucaqlarına görə suallar qurarlar. Sonra, buna uyğun sizə bir dənə də ispat verirəm. O da gələ bilər. Yazırdı, bərabər tərəfli 3 bucağın, mən əlavə danışacağım siz üçün. Çünki hökmən deyil ki, bu testdə olan ispatlar düşəcəksə. Bərabər tərəfli üç bucağın daxilindəki nöqtədən yan tərəflərə çəkilmiş məsafələr. Məsələn, daxilində bir nöqtə var, M nöqtəsidir. Yan tərəflərə qədər məsafələr çəkir. Bura məsələn Y-dir, bura F-dir, burada tutaq ki, məsələn K-dir. Bax, necə deyəcək?
bərabər tərəfli üçbucağın daxilindəki nöqtədən yan tərəflərə qədər çəkilən məsafələrin cəmi bərabər tərəfli üçbucağın bir hündürlüyünə bərabər olur. İndi onu necə isbat edirik? Yenə hündürlük mənim ağlıma sahəni gətirir. Və bunu bölürəm 3 dənə üçbucağa və burada sahələr qururam. Yəni, bura adı, onsuz burada adı, bərabər tərəfli üçbucaqdır, burada adı. İndi bax, buradakı üçbucağın sahəsini nə ilə taparam? A vur Y böl 2 ilə. Altdakı üçbucağın bu sahəsini necə tapara bilərəm? A vur Z böl 2 ilə. Digəri də A vur X böl 2 ilə. Və bu, bütün üçbucağın sahəsini verir. Bəs yaxşı, bütün üçbucağın sahəsi necə tapılırdı ki? Tərəf vurulsun, hündürlüyü bölünsün 2 deyil idi. Bax, tərəf adı, hündürlüyü də H-dır. H vurulsun, A bölünsün 2 deyil idi. Onda yenə də buradan H bölünsün. A bölünsün 2-ləri sağda solda bölsəm, H-ı necə tapacam? X plus Y plus Z. Anladınız mı? Bax, necə qayda ilə, necə sözlə bunu deyirlər? Deyirlər ki, bərabər tərəfli üçbucağın daxilinə çəkin, daxilindəki bir nöqtədən tərəflərə qədər olan məsafələrin cəmi ümumi hündürlüyü verir. İndi buna dair çox suallar qurmaq olur. Və bu, M-lə oynayırlar. Və məsələn, bu M-i bunun daxilində və tərəflərin üzərində ixtiyari bir yerə gətirə bilərlər. Və məsələn, bunu sıfırlayıb, və bunları indi silirəm, gətirib burada qoysalar, kimi sıfırladılar? X-i. X-i sıfırladılar. Onda bu əslində bayaq şey oldu da, bax, buraya Y, buraya Z. Bax, X-i sıfırlayanda H nəyə bərabər oldu? Y plus Z. Onu da bayaq ispat elədik. Yenə sahə ilə. Yəni, bunu istənilən yerə apara bilər. Amma harada? İçəridə təbii ki. Və yaxud da ki, bunların üzərində. İndi çöldə olanda yenə də sahə ilə başqa bir hala gətirmək olur. Və bu qaydaları da siz üçün verdik. Növbəti suala baxaq. İspat edin ki, üçbucağın tənbələni eyni təpədən çəkilən median və hündürlük arasında yerləşir. Yəni, deyir ki, hündürlük kiçikdir, tənbələndir, o da kiçikdir, mediandır. Bunu deyir, ispat edin. Bu, biraz məni yordu, biraz düşündüm bunsun. Məsələn, şagird necə bunu ispat edə bilər? Şagird üçün əslində ağır sualdır. Bu, şagird bunu yazıq harda öyrənir ki, ağır sualdır. Necə ispat edə bilərik? Birinci məsələn, bərabər yanlıda oturacağa çəkiləndə üçü də eynidir. Çünki bərabər yanlı üçbucaqda oturacağa çəkilmiş median tənbələn hündürlüyü üçü də nə idi? Eyni idi. Simetriklikdən də o anlırdı. Bax, hündürlüyü çəkiləndə o həm median olurdu, həm də nə olurdu? Tənbələn olurdu. Üçbucaqların bərabərlik əlamətindən də anlırdı. Burada bərabərlik var, yəni median bərabərdir. Əslində hündürlüyü kiçik bərabərdir. Tənbələn kiçik bərabərdir median olmasını ispat etmək lazımdır. Burada müxtəlif tərəfli desəydi daha yaxşı olardı. Bərabər tərəfdə də üçünün də eyni olması var. Bərabər yanlıda da, indi tərəflər üzrə alt oturacağının yan tərəfi götürəndə fərqli olur. Məsələn, şagird necə bunu ispat eləyə bilər? Şagird tutaq ki, bir üçbucaq götürər. Məsələn, tutaq ki, 8, məsələn, 6, 10. Tutaq ki, düzbucaqlı üçbucaq götürür və yaxud da ki, tərəfləri biraz fərqli. Və yaxud da ki, belə götürsün. Məsələn, bura 5 olsun, tutaq ki, bura 7 olsun. Məsələn, deyirəm. Onda hündürlüyü yadınızda saxlayın. İndi şəkil də düzgün çəkin. Bax, tərəf biraz bu balacadır. Bu aşağı tutaq ki, biraz böyüdür. Bu da belədir. Məsələn, A, B, C. Məsələn, mən şəkilimdə nə deyirəm? Deyirəm ki, A, B kiçikdir, B, C-dir. Şəkili bax elə çəkmişəm. İndi bura 5 verərdi şagird, bura 7 verərdi. Bax, hündürlük onsuz da yadınızda saxlayın. Bu 3 dənənin hamısından balacadır. Çünki hündürlük təpədən oturacağı qədər ən qısa məsafədir. Bax, ən qısa məsafədir. Onsuz da bu tərifdən görünür. Yəni, hündürlük onsuz da birinci gəlir. Bəs yaxşı, median nə idi? İndi medianı nə ilə quracam? Bax, şagird məsələn belə ispat eləsə, mütləq qəbul etməlidirlər. Tənbələnin bir xassəsi var idi. Tənbələnin xassəsi bu idi. Əgər tənbələn çəkilmişdirsə, A, B, C. İndi gəlin birinci bunu da ispat kimi verim, amma burada ispat siz etməməlisiniz bunu. Bu tənbələndirsə, bura C, bura A, bura X, bura Y. C-ni X-ə böləndə anı da neynirdik? Y-ə bölürdük. Bunu siz əslində ispat etməməlisiniz, amma ola bilər də sual kimi düşər, deyər ki, bunu ispat edin. Bunu ispat etmək həm sinuslar teoremindən ispat edə bilərsiniz, həm də burada, baxın, paralel çəkərəm AB-yə, bir paralel çəkərəm, bir məsələn F deyək. Onda bu çarpaz bucaqlardan buranın da alfa olduğunu alaram. Onda fikir verin, B, F, Z bərabər yanlı üç bucaq olar. Oturacaq bitki bucaqları eynidir. İndi burada bax, paralellik var, oxşarlıq var. Uyğun bucaqların qarşısındakı tərəflərin nisbəti eynidir, prinsipi ilə.
Bura tutaq ki, beta desəm, bura da betadır. Onda nə alırıq? S-nin A-ya nisbəti, X-in də Y-ə nisbəti. Bax, aldıq. Yenə deyirəm, sinuslar teoremi ilə də almaq olar. Çox şeylə almaq olar. Sahələrlə də almaq olar. Çox şeylə bunu isbat etmək olar. Sonra, indi bu qaydadan istifadə edirəm. Bax, tutaq ki, bu tənbələndi. Tutaq ki, bura çəkildi. İndi baba, bunun burası nə qədər olacaqdı? 5K. Bunun burası nə qədər olacaqdı? 7K. Anladın mı? O bayaqki nisbət. Bəs median nə idi? Onda 6 oturacaq oldu 12K. Ona görə 5-nə 7 seçmişəm. Bəs median nə idi? Median qarşı təpədən qarşı tərəfin ortasını birləşdirən parça idi. Yəni 12-nin ortası hara düşür? 6-ya. Bax, median da xüsusən çəkiləcək bax bura. Bax, burada median olsun. Yəni bura 6K olacaq, burada 1K qalacaq. 7K olması üçün. İndi burada elə müqayisəni apara bilərik. Bax, bura H-dır. Və indi bunları silirəm. Çünki bax, mediandan sonra nə əlir? Tənbələndən sonra nə əlir? Yox, hündürlükdən sonra nə əlir? Tənbələn, ondan sonra nə əlir? Median. Əslində burada görünür də. Bucaqlara görə də müqayisə etmək olur. Necə müqayisə eləyəcək? Bax, tutaq ki, bura alfadırsa, bura nədir? 90 plus alfadır. Bir. Onda bu kör bucağlı üç bucaqdır. Kör bucaqlı üç bucağın qarşısındakı tərəfdə ən böyük olur. Yəni biz isbat edirik ki, median tənbələnlə nədir? Böyükdür. K götürməklə. İndi bəs yaxşı, tərəfləri elə 5 ilə 7 götürməklə deyil ki, onda nə edəcək? Onda elə bayaqçı qayda ilə yenə indi dediyim qayda bəs edəcək. Bax, mən nə götürürəm? Mən götürürəm ki, AB kiçikdir B-si. Bunu götürürəm. Bu isbatı hər şagird eləyə bilməz. Elə bayaqki isbat eləsə də gözəldir. İndi biz tənbələn çəkirik. Tənbələn qaydasında bayaqları nə yazdıq? Yazdıq ki, AB-nin BC-yə nisbəti bərabərdir AT-nin TC-yə nisbəti. Bunu yazdıq axı. Bax, AB BC-dən kiçik olduğuna görə AB-ni BC-yə böləndə birdən kiçik alırıq. Bax, sol tərəf birdən kiçik idisə, sağ tərəf də birdən kiçik idi. Yəni, AT kiçik idi, TC idi. Yəni, bu AT parçası TC parçasından kiçik idi. AT TC-dən kiçik idi. Məsələn, bura X-dirsə, bura Y-dirsə, X, Y-dən kiçik idi. Anladıq mı? Onda bu X, Y-dən kiçik idisə, bu yarısı X plus Y. X plus Y-in yarısı. Hara düşər sizcə? Bak, kiçik olar. Bak, fikir verin. X-in üstünə Y gələcəm burada. Yarısını tapıram. Olacaq 2Y bölü 2. Bu da olacaq Y-dən kiçik. Yəni yarısı. Ya da burada biraz uşaq qarışdırar. Ya da belə götürün məsələn. Yenə bayaqçı kimi ədəd də götürə bilərsiniz. X-Y-dən kiçikdirsə 2 vaid mi böyük deyim ki, şagirdi tez görsün. İndi bax, median çəksə, median isə tən ortaya düşür. Bax, burada mediandır. Hə, belə deyək. Baxın, AT nədir? X-dir. İndi biz isbat etməliyik ki, AM böyük də AT-dir. Yəni, X kiçikdir. AM daxı X plus Y bölü 2-dir. Çünki ortadadır. Onda öyle buradan da bu görünürdü. Onsuz 2X kiçikdir, X plus Y olur. Ve X kiçikdir ne olur? Y olur. Yəni, yenə isbat ediyoruz. Yəni, bu doğruymuş. Yəni, AT yenə kiçikmiş nədən? AM-nə. Bunu alırıq. Onda bitti de bayağı ki, izah oldu. Onda bura alfadırsa, bura nədir? 90 plus alfadır. Bura M'dir. Bura da, yox, bura üzürü sayın. Bura T'dir, tənbələndi, bura da M'dir. Demək 90'ın qabağı onsuz da M böyüdü, kör bucağıdır. Belə çıxır ki, MT'dən nə oldu? Böyüdü. Hündürlüyü də bunların hamısından kiçik idi. Su, ispat etdik. Biraz ağır sualdı deyərdim. 9. İspat edin ki, 3 bucağın daxilində götürülmüş ixtiyari nöqtədən. Bir bizim 3 bucağımız var. Bu 3 bucağın daxilindən bir nöqtə götürürük. İxtiyar nöqtə, 3 bucağın təpə nöqtələrinə qədər məsafələrin cəmi 3 bucağın yan perimetrindən böyükdür. Əslində elə bu, çox uşaq yazar bunu. 3 bucağı bərabərsindən istifadə eləyəcək. 3 bucağı bərabərsliyi nə idi? 3 bucağın iki tərəfinin cəmi üçüncü tərəfdən nə idi? Böyük idi. X, Y, Z. Bura A deyək, bura B deyək, bura S deyək. Yəni A plus B nədən böyük olurdu? S-dən. B plus C nədən böyük olurdu? A'dan. A plus C nədən böyük olurdu? B'dən. Üç bucağın ixtiyarı iki tərəfin cəmi üçüncü tərəfdən böyük olmalıdır. Bunu unutmayın. Buradan da çox suallar qurmaq olur əslində. Bunlar məsələn kvadrat yüksəldir, tərəf tərəfə toplanmaq var. Və yaxud da
Bu A minus C böyükdür, mənfi B isə kvadrata yüksəltməklə çox şey elə eləmək olar. Və yaxud da ki, bu bərabərsizlik var axı. Məsələn, C kiçikdir, böyükdür A minus B-dən, bu da kiçikdir A plus B-dən. Yenə də bərabərsizlikdən danışsaq, çox danışarıq. İndi nə edirəm? Bu üç bucaq üçün bayaqki bərabərsizliyi yazıram. Onda nə olur? X plus Z böyükdür A. Keçirəm bu üç bucaq üçün yazıram. Y plus Z böyüdür B. Keçirəm bu üç bucaq üçün yazıram. X plus Y böyüdür S. Və bunları mən tərəf tərəfə toplayacağım ki, o üç dənə məsafəni alım. Tərəf tərəfə toplayanda hər birindən iki dənə olur. Onda hər tərəfi ikiyə böləcəm. İndi hər tərəfi ikiyə böləndə A plus B plus C bölünsün 2 eləyir. Bəs A plus B plus C bölünsün 2 nə idi? Yarım perimetr idi. Su. İspat etdik. 10-cu sual. Bu normal sualdır. Bunu yəni çox uşaq düşünə bilər. 10-cu sualda deyir ki, bərabər yanlı bir üç bucağımız var. Bərabər yanlı üç bucağın AC oturacağı var. Burada B-dir. Deməli, bunlar eynidir. Oturacağı bitki bucaqlar nədir? Eynidir. AC oturacağı üzərində götürülmüş M nöqtəsindən yan tərəflərə paralel. Buradan bir M nöqtəsi götürülüb. Yan tərəflərə paralel MY. Bu paraleldir bura. Bir də MF. Bu da yan tərəf olaraq BC-yə paraleldir. Buna da iki dənə xətt qoyaq. Hə, indi nə deyəcək? Alınmış MYBF 4 bucaqlısının perimetri üç bucağın yan tərəflərinin cəminə bərabərdir. Yəni üç bucağın yan tərəfi 1 adı, opsi də adı. O perimetri 2 olduğunu isbat etməliyik. Edək. Əslində bu sualdan toplunun ədədlərlə verilən, yəni üç bucaq mövzusunda olan suallardan ibarət belə bir sual tipi vardı da. Yəni orada ədədlər verdi, perimetrini tapıb deyirdi, isbat edin demirdi. Rahatdır bu. Yenə biz nədən istifadə edirik? Baxın, paralel düz xəttlər var. Onda paralel düz xəttlərdə bura alfa idisə, bu çarpazlıqdan burada alfa idi, burada alfa idi. Deməli, bu bucaqlar nəyə eyni idi? İndi baxın, buna paralelliyindən ispat etdi ki, bura nə olur? Alfa. Sonra bura baxın. Bura paralelliyindən ispat eləyirik ki, bura paralelliyindən ispat eləyirik ki, bu alfadırsa, bura da alfadır. Onda burada iki dənə üç bucağımız var. Bu oturacağı bitki bucaqları eynidir. Bu da oturacağı bitki iki bucağı eynidir. Deməli, bunlar bərabər yanlıdır. Yəni, bura n-dırsa, bura da n-dır. Bura m-dırsa, bura da m-dır. İndi baxın, buna baxın. Bura mən bir beta desəm, onda burada betadır. Bu niyə betta oldu? Bu üçünün cəmi 180-dır, bu üçünün də cəmi 180-dır. İndi bu oldu, qarşı tərəfləri paralel və qarşı bucaqları bərabər. Yəni, bax, bu xarici bucaq 2 alfadır axı. Onda bu xarici bucaq da 2 alfadır. Qarşı bucaqlar bərabər. Onda bu oldu paraleloqram. Yəni, burası n-dir, burası da m-dir. Hə, indi baxın, elə buranın m plus m, buranın da m plus m olduğunu alırıq onsuz da. Onda bunun perimetri nəyə bərabərdir? 2 dənə M plus M-ə, o 4 bucağın perimetri. M plus M də bax, həm bura, həm buranın cəmi deməkdir. Yəni 2 aya. Yəni buradısa, buradadır. İspat edirik, o nədir? 2 adı. Bu da onun ispatı. 11-ci sual. 11-ci sual gözəl sualdır yenə. Gəlin bunu biraz çəkək bura. Bunu da bir böyüdək. Yazıb ki, ABC 3 bucağı bərabər tərəfli 3 bucağın daxilindən mərkəzi O nöqtəsində radius R olan 3 bucağın İki tərəfindən və bu çevrəyə toxunan mərkəzi O1 nöqtəsindən radius R1 olan sualı şərhini oxuduz. R bölünsün R1-in 3 olduğunu ispat edin deyir. Biz burada nə ispatla yanaşmalıyıq? Bu qaydadan istifadə etməliyik. Bax, çevrəyə çəkilmiş bir nöqtədən 2 toxunan nə idi? Bərabər idi. Çevrənin mərkəzin O götürəndə, çevrə ilə mərkəzlə toxunduğu nöqtələri birləşdirəndə nə alırdıq? Perpendikulyar alırdıq. Çünki deyirdik, toxunan radiusa perpendikulyardır. Bura yer, bura yer. Və bunu birləşdirəndə burada 2 dənə üç bucaq alırsınız. Yenə alfa, beta deməklə isbat etmək olur ki, bu təmbran olur. Bax, nə dedik? Bura təmbran olur. Bu təmbran olur və bunlar da bərabərdir. İndi, baxın. Baxın. Bunu birləşdirirəm. Bunu birləşdirəndə bu OC olur tənbülən. Yəni, bura olur 30 dərəcə, bura da olur 30 dərəcə. 30-un qarşısındakı hipotenuzun yarısıdır. Onda bura olur 2 dənə R. Burada da 30-un qarşısında, bəs bunları niyə 90 yazdıq? Radius toxunana perpendikulyardır. Burada da 30-un qarşısındakı, baxın bu R1 və bura. Burada olur nə? 2 R1.
İndi gözəlliyə fikir verin. Bir dənə bura baxın. Bax bura məsafə var. O1, O. O iki çevrənin radiusları cəminə bərabərdir. Bura R-dir, bura da R1-dir. Görürsünüz mü? Onda nə alırıq? Onda bax bütün o 3 dənə parçanın cəmi, yəni R plus R1 plus 2 R1 bərabərdir nəyə? 2 R-ə. Onda buradan bir tərəfli yığsam R bərabərdir 3 R1 olur və R-i R1-ə böləndə 3 olduğunu alırıq. Deməli biz burada nədən istifadə etdik? 30-un qarşısındakı hipotenuzun yarısıdır. Bir də xaricdəki nöqtədən çevrəyə çəkmiş 2 toxunan bərabərdir və onu mərkəzlə birləşdirəndə tənbülən aldıq. Əla. 12. Bu da gözəl sualdır. Hamınız isbat etməlisiniz. Yazın mərkəzi O olan çevrəyə siyah toxunanı çəkilmişdir və AB bərabərdir AC-dir. İspat edin ki, çevrənin radiusu DS parçasına bərabərdir. Edək. Bu bərabər yanlı olduğuna görə bura alfa alfa deyirik. Çünki bu bərabər yanlı üç bucaqdır. Oturacağı bitki bucaqları eynidir. Və nə görürüm? Bu AC çevrəyə çəkilmiş toxunandır. Bu O da mərkəzdir. Onda mən nə dedim? Çevrədən radius çəkəcəyik toxunana və toxunanın perpendikulyar olduğunu deyəcəyik. Əla. Onda baxın bura daxili bucaqdır, bura mərkəzi bucaqdır. Daxili bucaq mərkəzi bucağın yarısı idi. 2 alfa və yaxud belə də isbat edə bilərsiniz. Bura radius, bura radiusdur. Onda bura da alfadır. Bura olur xarici bucaqdan 2 alfa. İndi keçin fikrinizi bu 3 bucağa verin. Bu 3 bucağın iti bucaqlarının biri alfadır, biri 2 alfadır və onların cəmi 90 olmalıdır. Çünki bu düz bucaqlı 3 bucaqdır. Onda alfanı 30 alırıq. Onda gəlin 30 yapışdırın bura. Onda burada nə qədər olur? 60. İndi burada 90-dır və bura radiusdur. 30-un qarşısındakı hipotenuzun nəyi idi? Yarısı idi. Çünki 90-ın qarşısındakı hipotenuzdur. Axı bizdə OD-də radiusdur. İndi OC-nin 2 radius olması üçün bir dənə radiusu çıxsam DC-də nə alıram? Radius alıram. Bu da sizin isbatınız. 13-cü sual. Bərabər tərəfli bir ABC üçbucağı verib. Təbii ki, siz buralara 60, 60, 60 yazacaqsınız. Bu üçbucağın AC tərəf üzərində qurulmuş yarım çevrə. Yarım çevrədirsə, bu diametrdir. Onda diametrə görə yuxarıdakı bütün qövs 180 dərəcədir. Bunu yadınızda saxlayın. Onda 180 dərəcədirsə, bax buradan bura bu qövs daxili bucağa görə nə qədərdir? 120. Hardan bilirəm? Bu 60-ın 2 qatı. Onda bura 60 qalır. Eynən keçək bu tərəfə. Bura 60-dırsa, bura 120-dir. Daxili bucaq gördüyü qövsün yarısıdır. Onda bura da 60 qalır ki, 120 olsun. Onda yenidən 3-ün cəmi 180 olmalı idi. Burada nə qalır? 60. Yəni bu çox bəsitdir. Qövslərin dərəcələri eynidirsə, onların uzunluqları da bərabərdir. İspat etdik. Bir də bunu bilin. Bu da çox istifadə olunur. Burada yarım dairədə həmişə siz bu vətəri çəkin və bu aşağı 180-dır. 180-ın yarısı nə olurdu? 90. Və yaxud da deyirdi ki, diametrə söykənən daxili bucaq düz bucaqdır. Bundan da həmişə istifadə etmək lazımdır. Gəldik buna. Görək bu nədir? Məsələni bir də oxuyaq. Deməli deyir ki, iki çevrənin kəsişmə nöqtəsindən, iki çevrənin kəsişmə nöqtəsi biri A-dır görürsüz. Onların diametrləri çəkilmişdir. Görürsünüz ki, bu diametrdir. Bu da digər diametrdir. Diametrləri çəkilmişdir. Sonra isbat edin ki, bu diametrlərin uc nöqtələri, baxın bununla bu uc nöqtələri və çevrələrin digər kəsişmə nöqtəsi və bu üçü bir düz xətt üzərindədir. Yəni üçü bir düz xətt üzərindədir. Bunu isbat eləyəcək. Yəni bura məsələn x-dirsə, bura y-dirsə, x plus y CD olması lazımdır. İndi necə isbat etmək lazımdır? Bincə bir keçid var. Diqqətli olun. Bayaq mən bir anlayış dedim. Dedim yarım dairə görən kimi nədən istifadə edin? Yarım dairə görən kimi daxili bucağa fikir verin həmişə. Bu yarım dairədirsə, bunun daxili bucağını həmişə çəkin. Daxili bucağını çəkəndə daxili bucaq heç vaxtı dəyişməyəcək. 90 olacaq. Çünki 180-ın yarısı həmişə nə olur? 90. Ona görə mən nə edirəm? Baxın bunu birləşdirirəm ki, daxili bucağı görüm. Və bu daxili bucaq B nöqtəsi ilə təbii ki birləşdirdim. Çünki CB vətəridir. Və daxili bucaq olur 90. Bu O1 mərkəzli çevrəyə görə olur. İndi diqqətli olun. Keçək O2 mərkəzli çevrəyə görə. Bura yenə diametrdir. Yenə diametrə söykənən daxili bucaq düz bucaqdır. İndi bax bu 2, 90 bir yerdən neçəni verir? 180-dır. 180-dır da verən nə idi? Açıq bucaq. Yəni bu üçünün bir düz xətt üzərində olması deməkdir. Yəni da bunlar qırılmayacaq. Yəni açıq düz gedir. Düz getməsəydi o bucaq, məsələn, tutaq ki 120 dərəcə olsaydı o belə gedərdi. Anladınız mı? Üçü bir düz xətt üzərində olduğu olmasının
əsas şərti bu iki bucağın nəyi verməlidir? Qonşu bucaqlar olmalıdır. Yəni ikisinin cəmi 180 dərəcə olmalıdır. Qonşu bucaqlar olmalıdır. Onda SB-də nədir? Bir düz xətt üzərindədir. 15-ci sual da qısa məntiqli sualdır. Yazıb ki, isbat edin ki, üç bucağın medianlarının oturacağından keçən, medianlarının oturacağından keçir. Bax, bura medianlardır. Oturacağından keçən çevrənin radiusu bu üç bucağın xaricdən çəkilmiş çevrənin radiusunun 2 dəfə kiçikdir. Yəni, böyük üç bucağın böyük erinin balaca üç bucağın balaca el deyim ona, nisbəti 2-dir. Bu nisbət eləyəcək. Necə isbat eləyirik? Çox bəsit. Baxın, median qarşı tərəfin ortasını birləşdirirdi. Bax, bu, bununla bu eynidir, bununla da bu eynidir. Onda mən bu S1-B1-i birləşdirsəm, S1-B1 olur AC-nin yarısı. Yəni, A bölü 2 olur. Sonra, götürüb A1-B1-i birləşdirsəm, o da yenə AB-nin yarısı olur. Götürüb S1-A1-i birləşdirsəm, o da yenə AC-nin yarısı olur. Yəni, ortaq xətt olur. Yəni, siz belə bir şey alırsınız. Bax, bu bir üç bucaqdır. Bu üç bucağın tərəfləri S1, S1 deyək, B1 deyək, A1 deyək. S1, B1, AC-nin yarısı, BC-nin yarısı, yəni A bölü 2-dir. Sonra bura B bölü 2-dir, burada C bölü 2-dir. Bu üç bucaq verilən üç bucağa görə tərəflərinin 2 dəfə azdır. Yəni, verilən üç bucağın tərəflərindən bunun tərəfləri 2 dəfə azdır. Deməli, bu üç bucaqlar oxşardır. Oxşarlıq əmsalı onda nədir? 2-dir. Onda radiuslar nisbəti nəyə bərabərdir? K-ya. K-da nə idi? 2 idi. İspat etdik. Çünki bu üç bucağla verilən üç bucaq oxşardır. Bunu da deyə bilərsiniz. Və tərəflər nisbəti 2-dir. Yəni K 2-dir. Onda radiuslar nisbəti də 2-dir. Belə. Və radiusun orada ümumi düsturunu yazmağa ehtiyac yoxdur. Yazıb ki, isbat edin ki, qabaq 4 bucaqlının diaqonallarının uzunluğu cəmi onun perimetrindən kiçikdir. İspat edək. Bir qabarıq 4 bucaqlı çəkirik. 1, 2... Bunu çox böyükdür. Gəlin, biraz bir yana verək. Deməli, bir qabarlıq 4 bucaqlı çəkirik. Bu bir qabarlıq 4 bucaqlı olsun. Neyin, eyb əcər oldu, eyb yoxdur. İndi bunun bir diaqonalı var. Bu diaqonal bura A olsun, bura B olsun, bura C olsun, bura D olsun. Deməli, bura D1-dir. Onda bu D1-in kiçik alıram A plus B-dən. Çünki A plus B nədən böyüdü? D1-dən. Diaqonalın uzunluğu cəmi. Bax, bunu aldıq və yaxud da ki, buradan da D1 yenə aşağıdan ikisi aldıq D plus C-dən. İndi keçin buna baxın. Bu üç bucaqlara baxın. Bura D2-dir. Burada üç bucağı bərabərsini yazın. Deməli, D2 kiçikdir A plus C-dən. Keçin burada üç bucağı da bərabərsini yazın. Yenə D2 kiçikdir B plus D-dən. Çünki üç bucağın iki tərəfin cəmi üçüncü tərəfdən böyüdür. İndi bunları toplasam. Sol tərəfdə alıram 2 dənə D1 plus D2. Sağ tərəfdə də alıram 2 dənə A plus B plus C plus D. Onda olur diaqonalların cəmi kiçikdir olur tərəflərin 4-ünün də cəmindən. Onda bura nə idi? Perimetri də olur D1 üst dəyər D2 kiçikdir nədən? Bütün 4 bucağının perimetrindən. Bu da normal isbatdır. 17-ci suala baxaq. 17-ci sual üçün bunu biraz böyüdəcəm. Deməli, yazır ki, ABCD trapesiyasında bu təmbüləndir. Çox xoşum gəlir təmbülən suallarına. Və bu təmbülən gəlib buranı yarıya bölüb. İndi deyir ki, ispat edin ki, AB bərabərdir AD plus BC-dir. İki qayda yada düşər. İki qayda da gözəl qaydadır. Bu, en orta nöqtə olduğuna görə, mən buradan orta xətti çəkərəm. Yəni, oturacaqları paralel bir parça apararam. Orta xətt olar bu. Və orta xətt oturacağa paralel olduğuna görə, Z qaydasına görə bu bucaq da gəlib, bu bucaqla eyni olacaq. Və bu nə olacaq? Bu olacaq bərabər, yəni üç bucaq. Və bu da orta nöqtəni birləşdirir. Bax, çünki orta xətt çəkibsən, yəni bura nə olanda burada nədir? Onda bu bərabər, yəni üç bucaq olduğuna görə burada nədir? Və orta xətti necə tapılırdı? Orta xətti gəlin, yenə yadınıza salaq. Orta xətt oturacaqların cəminin yarısı idi. Onda 2n nəyə bərabər olur? A plus B. Bəs 2n nə idi? 2n AB idi. Deməli, AB nəyə bərabər oldu? Oturacaqlar cəminə. Bu bir üsul. Elə normal da üsuldur. İkinci üsul, mən burada bunu davamın çəkəcəm və burada bir üç bucaq quracam. Bu üç bucaq yuxarının aşağıya görə, paralel olduğuna görə, qum saatına görə
Z qaydalarına görə paralelliyi var. Və bura alfa alfa desəm, onda burada alfa olur. Bura bir y deyək. İndi gedin ABY üçbucağına baxın. Alfa alfa olduğuna görə onlar bərabərdir. Bərabər yan üçbucaqdır. Yəni AB ilə bax AB ilə BY bir-birinə bərabərdir. İndi fikir verin bura. Bu bundan buna. Bunlar kongruent üçbucaqlardır. Səbəb? Çünki oxşardılar və nisbət 1-in 1-ədir. Yəni K1-dir. Onda onları SY-si ilə də və burası ilə də burası eyni olur. Onda mən bura A desəm, bura da A-ymış. İndi bura B idi. Və bura nə qədər oldu? A plus B. Onda bura da A plus B-dir. Çünki alfa alfaya görə bu bərabər yanlığı üçbucaqdır. Belə. Gəldik 18-ə. 18-ci sualda yazıb ki, Y və F nöqtələri ABCD proqramının AB və CD qarşı tərəflərinin orta nöqtələridir. AF və CY düz xətlərinin BD diaqonalının 3 bərabər hissəyə bölündüyünü isbat edin. Oxşarlıq. Oxşarlıq. Deməli, orta nöqtədirsə, bura A-dırsa, bura da A-dır. Onda bura da A-dır, bura da A-dır. Orta nöqtə olduğuna görə. İndi siz fikir verin nəyə? Fikir verin, bax, bu oxşarlığa da. Onu sözlə də yaza bilərsiniz. Bu üçbucaq, bu üçbucağına nə idi? Oxşar idi. Bu üçbucaq, bu üçbucağına oxşar idi. Onda orada oxşarlıq əmsalı 1-in 2-ədir. Yəni, bura 1 K olsa, onda bura nədir? 2 K-dır. Bu belə. Bura bir top, bu BM 2 K-dır. Onda bizim bütün diaqonalımız olur 3 K. Sonra bunu silək. Bunu da indi burdan siləm. O K qalsın hələli orada. İndi keçin bunun oxşarığına. Baxın, burada bir qum saatı var. Eyni şeydir əslində. Elə bir kopyalayıblar bunu bura. Bu da oxşardır. Və orada da yenə də oxşarlıq nisbəti 1-in 2-ədir. Çünki bura 2-ədir, buradır. Yenə nisbət 1-in 2 olduğuna görə yenə ümumi elə bir ki, belə lap deyək. Bura x-dirsə, bura x-dirsə, buradan bu yana 2x-dir. Onda yenə də bütün nisbət olur 3x. 3x-dən 3k bərabər olduğuna görə bunlar deməli eyniymiş. İndi burada k oldu. Burada k-dır. Axı, bitov 3k idi. Onda bura nə qaldı? K. Onda bunların üçünü bir-birinə nə oldu? Bərabər oldu. Oxşarlıq. İspat edin ki, trapesiyanın oturacaqlarının fərqinin modulu onun yan tərəflərinin fərqinin modulundan böyüdür. Necə ispat edəyərik? Çox gözəl. İki biraz bunu böyüdək. İxtiyarı bir, ispat edin ki, trapesi. İxtiyarı bir trapesiyamız olsun. Belə bir trapesiyamız olsun. Görə bu quracaq 1, 2, 3, 4. Əla. Bu nədənsə bu proqram bərabər yanlı kimi gəlir qururu. Belə qursa görək, üçbucağı tamamladı. Biraz belə aparsaq. Yox, deməli bərabər yanlı kimi qurur. Onda belə olsun. Bu biraz çox gəlsin. Bu belə getsin. Bu da belə etsin. Olsun. A, B, C, D. Mənim bir gözəl sözüm var trapesiyalarda. Deyirəm, əgər trapesiya bərabər yanlı və ya düzbucaqlı deyilsə, həmişə ortada bir paraqram qurum. Və götürürəm, burada bir paraqram qururam. Yəni, bura A-dırsa, buranı da A deyirəm. Onda burada Y oldu. Burada paraqram qurmuşam. Yəni, AB tərəfi yan tərəf 1-dirsə, yan tərəf 1-dirsə, burada yan tərəf 1-dir, burada yan tərəf 2-dir. Burada alt oturacaq, çıxı üst oturacaq olur. Çünki bura bir top B idi. İndi bura baxın, burada bir üçbucaq var. O üçbucağı da təbii ki, sən nə yaza bilərsən? Üçbucağı bərabərsi deyim. Yazıb trapesiyanın oturacağının fərqinin modulu onun yan tərəflərinin fərqinin modulundan böyüdür. Hə, üçbucaq bərabərsiliyinə görə mən bu B çıx A və bir hər hansı C tərəfidir də bu, C tərəfidir. İkisi idi nə yazırdım? Onların cəmindən ikisi idi, böyüdür onların fərqini nəyindən? Modulundan. Bax, səndən bu tərəfi istəyir. Bax, oturacaqlar fərqi, yəni böyük tərəf çıx, kiçik tərəf. Bunu modulda da yaza bilərsən. Böyük oldu nədən? Yan tərəflərin fərqinin modulundan. Modul niyə deyir? Çünki böyükdən balacan çıxmalısan ki, mənfi alın yazan həmdəsə də. Bu da əl oldu. Xoşum gəldi bu suala. Sonra, 20. Yazıb ispat edin ki, trapesiyanın bir yan tərəfinə bitki bucaqların təmbölənləri. Trapesiyanın orta xətti üzərində bir nöqtədə düz bucaq altında kəsişir. Çox rahat. Nəyi rahat? İspat edin ki, trapesiyanın bir yan tərəfinə bitki bucaqların təmbölənləri. Bu YF yəqin ki, oturacaqları paralel çəkib. Bax, orta xətti üzərindəki bir nöqtədə düz bucaq altında kəsişir. Bax, bura alfa. Bura alfa. Onda Z qaydasına görə bura nə olur alfa? Onda alfa alfaya görə bu bərabər yanlı olur.
Yəni bu MF-in F deyə bərabərliyini aldıq. İndi gəlin yuxarıda tənbələn də deyir. Bura betdə, bura betdə. Onda yenidən Z qaydasına görə və yaxud da çarpazlıq deyir. Sizə siz çarpazlıq deyin. Burada nə olur? Betdə. Onda bu CF-in də MF-ə bərabər olduğunu aldınız. Deməli, üçü də bir-birinə bərabər oldu. Üçü də nə oldu? Bir-birinə bərabər oldu. Onda üçü bir-birinə bərabər oldusa, bu YF oturacaqlara paralel çəkilmişdi və yan tərəfin orta nöqtəsini birləşdirdi. Deməli, bu orta xəttdir. İndi bucağı isbat eləyək. Bu 2 alfa və bu da 2 beta. Yəni, trapesiyanın bir yan tərəfinə bitkik, iti bucağı ilə kör bucağın cəmi 180 dərəcədir o daxili bir tərəfi bucaqlara görə. Onda bunda 90 alırıq. Bax, burada nə oldu? 90. İspat etdik. Yəni, o tənbələn, bir iti bucağının, bir kör bucağının tənbələni gedib orta xətt üzərində kəsişirlər. Bunu bilin. 21-ci sual. Yazıb ispat edin ki, trapeziyanın xaricinə və daxilinə çevrə çəkmək mümkündürsə, bu trapeziyanın yan tərəfi onun orta xəttinə bərabərdir. Əla. Bax, yadınızda saxlayın. Sizə belə bir sual düşər. Deyər ki, 1-4 bucağının xaricinə çevrə çəkmək üçün qarşı təpədəki bucaqlarının cəminin 180 dərəcə olmasını ispat edin. Belə bir sual düşər. Onu necə ispat edəcəksiniz? Deyəcəksiniz ki, bu A-dır, tutaq ki, bu B-dir, bu C-dir, bu D-dir. Və bura alfa. Onda bu qövsü nə oldu? 2 alfa. Və bura beta. Onda bu qövsü nə oldu? 2 beta. Onda alfa, 2 alfa və 2 beta 360 dərəcə idi. Onda alfa ilə beta nə qalır? 180. Yəni bu qayda, bu tərif kimi yəqin ki, hamımızın yadındadır. 1-4 bucağının xaricinə çevrə çəkmək üçün qarşı təpədəki bucaqların cəmi 180 dərəcə olmalıdır. Bu birinci qayda. İndi ikinci qaydanı yadınıza salın. Trapesiyalar bərabər yanlı olmayanda onların qarşı bucaqların cəmi 180 dərəcə olmur. Məsələn, bax, tutaq ki, belə trapesiya çəkək. Biri belə, gəldi bu belə. Bunlar bərabər yanlı olmayacaq. Yenə də proqramın özü qurdu, üzrü sayın. Belə bir şəkil çəkək. İndi bura alfadırsa, bura betadırsa, bura, məsələn, bir fidən qammadan bir şey desək, bu bərabər yanlı olanda alfa ilə fiyə eyni olur, beta ilə alfa ilə qamma eyni olur, beta ilə fiyə eyni olur. Yəni, kör bucaqlar bərabər olur, iti bucaqlar bərabər olur. Bərabər yanlı olmayanda fərqli olur. İndi, bax, bunun xaricinə sən çevirə çəkirsənsə, bu, qarşı təpədəki bucaqların cəmi 180 dərəcə olmalıdır. Onda alfa ilə finin cəmi 180-dir. Bəs axı, daxili bir tərəfli bucaqlara görə də alfa ilə betanın cəmi axı 180-dir, paralelliyə əlamətinə görə. Onda bu beta ilə fin olur, eyni olur. Yəni, bunu alırsan ki, yalnız və yalnız bərabər yanlı, çünki üstə oturacağı bitki bucaqları eyni aldın, yalnız və yalnız bərabər yanlı trapeziyanın daxili xaricinə çevirə çəkə bilərsən. Bunu alırsan. Ola bilərsə, imtihana düşər ki, İspat edin ki, yalnız və yalnız bərabər yanlı trapeziyanın xaricinə çevirə çəkmək olar. Bu bir. Deməli, bu bərabər yanlı trapeziyadır. Yəni, bura alfadırsa, bura da alfadır. Əslində, heç onu deməyək, bu yan tərəflər daha eynidir. Buradır, bura beyd. Bu bir. Bunu aldıq. İkinci, 1-4 bucağının daxilinə çevirə çəkəndə nə olacaq? Bataq ki, bu 1-4 bucağlıdır. Bunun daxilinə çevirə çəkilir. Bu ixtiyar bir 4 bucağlıdır. Trapeziya kimi nəzərə almayın. Bunun daxilinə çevirə çəkirlər. Onda nə olacaq? Onda nə qaydası alınır? Deyilir ki, qarşı tərəflərin cəmi bərabər olmalıdır. Səbəb. Bu səbəb nədir? Çünki bayaq da çox danışdıq bundan. Baxın, bu toxunanıdır. Yəni, xaricidən çevrəyə çəkilmiş iki toxunan. Deyirdi, nədir? Bərabərdir. Bunu ispat elədiyiniz üçün. Onda baxın, buradırsa, bura qədər olan hissələr x-dirsə, bura da x-dir. Bura b-dirsə, bura tərəf olan hissə ilə bura eynidir. Bura C-dirsə, bu toxunandır. Z-dirsə, bura da Z-dir. Bura, məsələn, 1, F, A, B, C, D. Bura D-dirsə, onda bura, məsələn, T-dirsə, bura da T-dir. Bax, indi bax, bura X plus D, bura Y plus Z-dir. Yəni, B, C, yoruldum biraz şagirdlər. Yəni, A, D ilə B, C oldu, X, Y, Z-dir. Bura X plus Y, bura Z plus D-dir. Toplananların yeni dəyişəndə cəm dəyişmir. Onda burada oldu A, B plus C-dir. Yəni, biz nə alırıq? 1-4 bucaqlının da daxilinə çevirə çəkmək üçün onun qarşı tərəflərinin cəmi bərabər olmalıdır. Onda bax, A plus B bərabər olmalıdır iki yan tərəfə. Yəni, bununla bunun cəmi, bununla bunun cəminə bərabər olmalıdır. Onda yan tərəfi tapanda olur A plus B bölünsün 2. Onda biz nəyi ispat etdik? Yan tərəf elə orta xəttə bərabərmiş. Bax, bir də təkrar deyirəm. Yalnız və yalnız bərabər yanlı trapeziyanın xaricini çevirə çəkmək olur. Bu bir.
İkinci qayda isə bütün trapeziyaların daxilində çevrə çəkmək olar, amma qarşı tərəflərin cəmi bərabər olsun. Bu ixtiyari dördbucaqlıda ödənir. Qarşı tərəflərin cəmi bərabərdirsə, onun daxilində çevrə çəkmək olar. Əla. 22-ci sual. 22-ci sual bəsitdir yenə. Niyə bəsitdir? Çünki mən sizə bayaq dedim ki, bir nə qurum? Paralelogram qurum burada. Əgər bərabər yanlı və düzbucaqlı deyilsə, onda burada A-dır, burada C-dir. Baxın, bura kör bucağının dərəcə ölçülərinin cəmi. Bununla bunun cəmi 270-dirsə, onda it bucaqlarının cəmi gələk 90 ola ki, bütün bucaq 360 olsun. İndi paralelogram qurmuşam. Bura alfadırsa alfadır. Onda Z qaydasına görə burada alfadır. İndi bura alfa ilə betanın cəmi 90-sa, S bucağına burada düz bucaqlı üst bucaq üçün 90 mütləq qalır da. Yəni alfa plus beta 90-sa, S-yə 90 qalır. Onda burada Pifaqor teoremine görə burada olur C A kvadratı plus B kvadratı. Bax, indi ispat elədiyik ki, AD nə imiş? C üstə gəl, bu imiş. Ümumiyyətlə, trapeziya bərabər yanlı və düz bucaqlı deyilsə, həmişə orada bir paralelogram qurun. Orada elə bicdik, orada gizlənəcək. Diaqonalları perpendikularının düz bucaqlı trapeziyanın hündürlüyü onun oturacağının həndəsi ortasıdır. Bunu çox demişəm mənim dərslərimə baxıbsınızsa. Necə qurulur? Bir düz bucaqlı trapeziyanın diaqonalları perpendikulyardırsa, bu mənim hər demək olar ki, trapeziya dərsimdə ispat eləyirəm. Diaqonallar perpendikulyardırsa, bunu biraz bir yana çəkək, yerimiz olsun. Onda neyin? Çöldə bir paralelogram qurun bu dəfə. Bax, bura A-dırsa, burada Y deyim, burada bir A qurun. Bax, onda burada bir paralelogram qurduq. Yəni, AC ilə YB eyni oldu. Yəni, bu diaqonal birdirsə, digər də diaqonal oldu. Onda nə alırıq? Bax, buraxı 90 dərəcədir, deyir, diaqonallar perpendikulyardır. Onda paralelogramda U qaydasına görə gəlirəm, buranı da 90 alıram, bax, buranı. Bax, bu iki bucağın cəmi 90-180 verməlidir. Yəni, alırıq YB-də bir nədir? Bir düz bucaqlı üç bucaqdır. Burada hündürlüyüdür. Onda buradan proyeksiya qaydasına görə, bax, bu BA-da düz bucaqlı üç bucaqdır, hipotenüzə çəkilmiş hündürlüyü olur. Proyeksiya qaydasına görə hündürlüyün kvadratı olur bu ikisinin alçısını. Bir də elə burada bu var. Bu da diaqonal, ikinci diaqonaldır. Baxın, bunu qaralasam siz üçün, bu düz bucaqlı üç bucaqdır. Burada təbii ki, nə ödənməlidir? Pifaqor teoremi ödənməlidir. Yəni, burada ikinci dəfə sizə bunu deyər ispat elə. Diaqonalların kvadratları cəmi, deyər ki, məsələn, oturacaqların cəminin kvadratıdır. Bu da Pifaqor teoremindən alınır. Bir də burada sahə ümumi, diaqonalların hasilinin yarısı olur. Trapeziyanın sahəsi. Səbəb? Səbəb odur ki, D1 vur, D2 vur, onlar arasındakı bucağın sinusu bölü 2 qaydası var 4 bucaqlarda. Orada 90 olduğuna görə bunu alırıq. Və yaxud, bir gözəllik deyəcəm, görən üçün nə ala, bunları silək. Bu sahə A vur H bölü 2-dir trapeziyada. Onda bu sahə də nədir? A vur H bölü 2. Ona görə o sahəni bu sahə ilə gətirib, elə bil ki, bu sahəni kopyalamışam bura. Onda bu sahə, bütün sahənin elə özü olur. Çünki o B, C, D-ni kopyalamışam Y, B, A-ya sahəni. Onda bu düz bucaqlı üç bucaqdır. Düz bucaqlı üç bucağın sahəsi katetdən asılı bölü 2-dir. D1, D2 orada katetlərdir. Gözəl. Yazıb diaqonallar perpendikulyarın düz bucaqlı trapeziyanın sahəsi onun oturacaqlarının ədədi ortası ilə həndəsi ortasının hasilinə bərabərdir. Nə bəsit sual. Sahə nə idi? A plus B bölünsün 2 vurulsun H idi. İndi H-ın yerinə nə yazacaq ki? Buradan almışıq köşaltı AB. Bax, A plus B bölü 2 ədədi ortadır. Köşaltı AB də həndəsi ortadır. İspat etdik ki, onların hasilidir. 25-ci sual. Bu 26-nı da sizin ispat etdim. Baxın, burada. Deməli, onun ortaq həddi. Bax, buradan mən A plus B-ni alsam, alıram kök altında D1 kvadrat, üstəyəl D2 kvadrat. Bax, ixtiyari trapeziyada da bunu qurmaq olur. D1 kvadrat, üstəyəl D2 kvadrat, tərəf oturacaqların cəmidir. Onda ortaq hədd bunun yarısıydı. O şəkili yenə də belə qurmaq olur. Eyni cür qurmaq olur. Necə? Baxın, tutaq ki, yenə bu belə bir üst bucaq yox. Belə bir trapeziyadır. Diaqonallar perpendikulyardırsa, yenə eyni məntiqdir. Bax, bura 90-dırsa, bura A-dır, bura B-dir. Yenə siz götürüb burada bir bərabər yanlı üç bucaq qurursunuz. Eyni məntiq. Sadəcə bayaqları o AB hündürlüyüdür düz bucaqlı üç bucaqdır. Yenə bura 90-dır, Z qaydasına görə bura 90-dır, bura D1-dir.
Bura paraqrama görə adısa buradadır. Burada D2-dir. Onda baxın, düzbucaqlı üçbucaq aldınız burada yenə baxın. Onda bu nə oldu? D1-in kvadratı üstəlik D2-nin kvadratı bərabər oldu A plus B-nin kvadratının Pifaqor. Və o üçbucağın sahəsi bütün sahənin özüydü. Bu düzbucaqlı üçbucaqdır. İndi 25-ə baxaq. 25-də deyir, bərabər yanlı trapesiyanın diaqonalları perpendikulyar olsa nə olacaq? Bunu da mən dərslərimdə hər dəfə deyirəm, öz şagirdlərim, siz qulaq asan da yadınıza salın. Bərabər yanlı trapesiyanın bilirik ki, diaqonalları eynidir. Onda onun alt oturacağına əmr edildi, bucaqlar da eynidir. Bura 90-dırsa indi, buralar 45-45-dir. İndi hündürlükdən danışır. Mən onda bu hündürlüyü buradan bu dəfə çəkəcəm. Onda bu hündürlüyü xüsusi fikir verək. Burada o deyək. O, BC düzbucaqlı bərabər yanlı üçbucaqdır. Onda onun hipotenuza seçilən hündürlük hipotenuzun yarısıydı. Onda bura oldu A bölü 2. Çünki onsuz da 45-45-dən görünür. Hündürlük həm medianda, həm də tən bölən. Keçək bura. Bura 1Y idi, bura DF idi. Altdakı da bərabər yanlı düzbucaqlı üçbucaqdır. Bura B-dirsə, bura hündürlüyüdürsə, bura da B bölünsün 2 olur. Onda bütün baxın, bura baxın. Bura nə oldu? A plus B bölünsün 2. O da nə oldu? Hündürlük. Onda sahə, bax sahə orta xətt vur hündürlüyü olduğuna görə hündürlüyün kvadratıdır. Ya da sahə orta xəttin kvadratıdır. Bunu bilin. Və burada mən sizə bir şey də öyrədim. Bəzən bərabər yanlı trapesiyada söz yazar. Diaqonallar perpendikulyardır və bu hündürlüyü çəkər. Bu hündürlüyü çəkəndə yadımıza salaq ki, bura B çıx A bölü 2 idi. Burada B plus A bölü 2 idi. Bax, buranın özü elə orta xəttidir. Yəni, buranı verməklə buranı vermək eyni anlayışdır. Eynidir. Əgər diaqonallar perpendikulyar olsa. Yəni, bura elə orta xətti. İndi orada da diaqonallar perpendikulyar olanda elə bu hündürlük olurdu. Belə, əziz şagirdlər və müdavimlər, inşallah xeyrizədir. Nəsə suallarınız olanda şərh bölməsində də yaza bilərsiniz. Şagirdlər dərslərdə də soruşa bilərsiniz. Suallarımız bitdi. Növbəti dərsdə görüşərik. Hər birinizə uğurlar.